Türkiyənin İstanbul şəhərində 15 iyul hadisələrinə həsr olunmuş miting keçirilib. Mitingdən öncə olaylar zamanı şəhid olmuş 251 nəfərin adı çəkilib. Meydanları doldurmuş 100 minlərlə şəxs şəhidlərin adı çəkiləndə burada qışqıraraq şəhidlərə həmrəyliklərini ifadə ediblər və bildiriblər ki, şəhidlər heç zaman ölmür. Ali Qarşı! Ali Mehmet Vuren. Burada. Alparslan Yazıcı. Burada. Alper Kaymakçı. Burada. Askeri Çoban. Burada. Aydın Çopur. Burada. Ayhan Kereş. Ayşe Aykaç. Burada. Aytekin Kuru. Burada. Barış Efe. Burada. Battal İlgün. Burada. Batuhan Ergin. Burada. Beytullah Yeşilay. Burada. Birol Yavuz. Burak. Burak Cantür. Burak. Burhan Ener. Burak. Bülent Aydın. Burak. Bülent Karalı. Burak. Bülent Yurtseven. Celalettin İbiş. Burada. Cemal Demir. Burada. Cengiz Asfal. Burada. Cengiz Polat. Burada. Cennet Yiğit. Burada. Cuma Adal. Cüneyt Bursa. Burada. Çetin Can. Burada. Davut Karaçam. Burada. Demet Sezen. Burada. Dursun Acar. Burada. Edip Zengin. Emin Günel. Burada. Emrah Saz. Burada. Emrah Safa. Burada. Edip